Baş prokurorluğun məlumatını diqqətinizə çatdırırıq. Xəbər verdiyimiz kimi Azərbaycan vətəndaşı 1980-ci il təvəllüdlü İsayev Elvin İltixamoğlu Ukrayna Miqrasiya Qanunvericiliyinin tələblərini pozduğuna görə 12 dekabr 2019-cu il tarixdə Azərbaycana deportasiya olunub və Baş prokurorluğun istintaq idarəsində istintaq edilən cinayət işi üzrə barəsində Nəsimi rayon məhkəməsinin 22 avqust 2019-cu il tarixli qərarı əsasında seçilmiş həbs qəti imkan tədbirini icrası ilə əlaqədar 2019-cu il dekabrın 14-də penitensiar xidmətin bir saylı istintaq təcridxanasına yerləşdirilib. Azərbaycan ərazisində kütləvi ixtişaşlara və dövlət əleyhinə yönələn açıq çağırışlar etməsi faktları üzrə 15 avqust 2019-cu il tarixdə Azərbaycan Baş Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işi üzrə təqsirləndirilən şəxs Elvin İsayevin müdafiə hüququ cinayət prosessual qanunvericiliyinin tələblərinə müvafiq qaydada tam təmin edilib. İstintaqla müəyyənləşdirilib ki, Elvin İsayev 2018-ci ilin əvvəllərində Azərbaycan vətəndaşları olmaqla hazırda Avropanın müxtəlif ölkələrində müvəqqəti məskunlaşmış Orduxan Bəbirov, Qurban Məmmədov, Orxan Ağayev, Rafael Piriyev, Əli Həsənəliyev, Tural Sadıqlı, Süleyman Süleymanlı və şəxsiyyətləri istintaqa məlum olmayan digər şəxslərlə qabaqcadan əlbir olan bir qrup şəxs halında birləşərək Azərbaycanı tərk etdiyidən sonra müvəqqəti məskunlaşdığı Rusiyanın Sankt-Peterburq şəhərində özünə məxsus hesablar vasitəsilə YouTube və Facebook sosial şəbəkələrində Azərbaycan dilində yerləşdirdiyi video müraciətlərində, yayımladığı video görüntülərdə və paylaşımlarda hakimiyyətin zorla ələ keçirilməsi və zorla saxlanılmasına, habelə ölkəmizin konstitusiya quruluşunun zorla dəyişdirilməsinə və ərazi bütövlüyünün parçalanmasına yönələn ifadələr işlətməklə Azərbaycan vətəndaşlarına müraciət edərək hakimiyyət nümayəndələrinin qanuni tələblərini fəal itayətsizlik və müqavimət göstərilməklə kütləvi ixtişaş və zorakılıqlar etməyə açıq çağırışlar edib. Qeyd olunanlar əsasən Elvin İsayev Cinayət Məcəlləsinin 12.1, 34.2, 220.2 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən hakimiyyət nümayəndəsinin qanuni tələblərinə fəal şəkildə tabi olmamağa və kütləvi ixtişaşlara, habelə vətəndaşlara qarşı zorakılıq etməyə çağırışlar etmə və 12.1, 34.2, 281.2-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən təkrar dövlət əleyhinə yönələn açıq çağırışlar etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilib. Hazırda cinayət işi üzrə istintaq yekunlaşdırılmaqla baxılması üçün aidiyyatı üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Eyni zamanda Elvin İsayevin qabaqcadan əlbir olan bir qrup şəxs halında cinayət əməllərində iştirak etmiş Orduxan Bəbirov, Qurban Məmmədov, Orxan Ağayev, Rafael Piriyev, Əli Həsənəliyev, Tural Sadıqlı və Süleyman Süleymanlı barəsində Cinayət Məcəlləsinin 12.1, 34.2, 220.2 və 121, 12.1, 34.2, 281.2-ci maddələri ilə ayrıca icraata ayrılmış cinayət işi üzrə həmin şəxslər təqsirləndirilən şəxs qismində cəlb ediliblər. Baş prokurorluğun təqdimatı əsasında Nəsimi rayon məhkəməsinin müvafiq qərarları ilə barələrində həbs qəti imkan tədbiri seçilib. İstintaq idarəsi tərəfindən qeyd edilən şəxslər barəsində beynəlxalq axtarışın elan edilməsinə dair müvafiq qərarlar qəbul edilməklə icra edilməsi üçün Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə, həmçinin Interpolun Milli Mərkəzi Bürosuna göndərilib. Prokurorluq orqanları tərəfindən qeyd edilən şəxslərin konkret olaraq olduğu yerlər müəyyən edilməklə qanunvericiliyin və müvafiq beynəlxalq konvensiyaların tələblərinə uyğun olaraq Azərbaycana ekstradisiya edilmələri və məhkəmə məsuliyyətinə verilmələri üçün mümkün olan bütün tədbirlərin həyata keçirilməsi təmin ediləcək. Hazırda həmin cinayət üzrə intensiv istintaq tədbirləri davam edir.